dünyada görmürlər, eşitmirlər, səsimiz heç yerə çatmır. Belə bir məqamda Azadlıq Radiosu bizim üçün bir informasiya pəncərəsi kimi açıldı. Hər halda ağzın sözü düzsə yaxşıdır. Ağzına gələn danışmaq lazımdır. Allah, siz elə bir sual verirsiniz ki, adamın ürəyindən laf bir tikan çıxardırsınız. Azadlıq radiosu bizim səsimiz boğulanda, nəfəsimizi kəsəndə bizə nəfəs olub, bizə azadlıq olub bütün bir mənada və bizə hayan olub və hamı bizdən qorxanda, heç biri dilə gətirməyə cürət eləməyəndə bizim dərdimizi, Azadlıq radiosu o dərdi dünyaya car çəkdi. Və mən buna görə Mirzə Xəzərə çox sağ ol demək istəyirəm. Mən baş əyirəm onun qarşısında. Mən ona dönə-dönə çox sağ ol deyirəm. Mən deyirəm ki, Azərbaycanın belə oğulları çox Tanrı dərkə mənim sözümə baxmadı. Ancaq bir qədər çox olsa millətimizin dərdi olmaz. Qıymasın Allah ona, qıymasın azad sözə. Hər halda bir ildən artıq bir müddətdə Azadlıq Radiosu mənim ömür kitabımdan parçalar səsləndirib. Yəni bir növ mənim də tribunam olub uzun müddət o radio. İndi də yenə müəyyən obyektiv verilişləri, obyektiv mövqeləri var. Amma mənim bilirsiniz, yəni davamlı olaraq hər zaman Azərbaycanda bizim Milli Demokratik Qüvvələr hakimiyyətə gələndə də bu radio müxalifət mövqeyində idi. İndi də müxalifət mövqeyində idi. Daimi olaraq Azərbaycan ancaq pis nəzərlə, pis gözlə görməsə hər də mənə əsəbləşdirir. Azadlıq radiosu dünyanın ən yaxşı radiosudur. Azadlıq radiosunun verdiyi məlumatlar real məlumatlardır. Ondan sonra bəzi yoldaşlar bunu xoşlamırlar. Nədir? İqtidarın görə bilmədiyi işləri, ixtiyarın başarmadığı işləri Azadlıq radiosu tənqid eləyəndə bunlar azadlığı özlərinə düşmən kimi hesab eləyirlər. Amma azadlıq elə deyil axı, azadlıq svobodya. Bu elə bir radiodur, elə bir deməli mənbiyədir ki, faktları olduğu kimi görsədir. Mən həmişə azadlığın əvvəlindən axırına qədər qulaq asıram, Azərbaycan dilində Mirzə Xəzərin verdiyi məlumatlar tam dolğundur. Mirzə Xəzərin verdiyi məlumatlar tamamilə hər tərəfli. O lazım gələndə iqtidarı da, lazım gələndə müxalifatın da noksanların deyir. Azərbaycanda siyasət xaşıldır. Azərbaycanda siyasətçilik isə həftə becərdir. Azərbaycanda siyasətçilik xülya pərəsliyə qarışıb. Azərbaycan siyasətində mübaliğə siyasətçiliyin təməl daşını təşkil edir. Azərbaycan siyasətində orta yoxdur. Ya sağdır, ya sol, ya ifrat sağdır, ya ifrat sol, ya lap yaxşıdır, ya lap pis, ya lap ifrat yaxşıdır, ya lap ifrat pis, ya dostdur, ya düşmən, ya mənəm, ya da heç kəs orta yoxdur. Ortaqlıq da yoxdur. Ortalar ölkəni tərk ediblər. Azərbaycan müxalifətçilər ölkəsidir. Məsələn, Heydər Əliyev radiomuzun Rus bölməsi ilə məlum müsahibəsində SSR-i Dövlət Təhlükəsizliyi Komitəsini müxalifət adlandırıb demişdir. Вы понимаете, этот комитет государственной безопасности, вот его звенья, которые действительно реально, вот умно, значит, действовали, они в какой-то степени во многих вопросах, информируя, допустим, государство и так далее, носили характер оппозиции государства. Азербайджан мухалифеты иддя эдир, ки мухалифет güçlüdür. Азербайджан хакимиеты иддя эдир, ки Azərbaycan müxalifəti zəifdir. Azərbaycan müxalifəti iddia edir ki, müxalifət hakimiyyətə, yəni Heydər Əliyevə hər məsələdə təzyiq göstərməyə qadirdir. Azərbaycan hakimiyyəti, yəni Heydər Əliyev isə bu iddiaları istehza ilə qarşılayır və iddia edir ki, Azərbaycan müxalifəti